Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslar var. Azərbaycan və Rusiya prezidentlərinin görüşü oldu. Ölkələr arasında müttəfiqlik sənədinin imzalanacağı gözlənilir. Ukrayna Rusiya ilə əlaqələri kəsmək niyyətindədir. Qərb və okeanın o tayından Moskvaya sanksiya xəbərdarlığı gəldi. Almanya şimal axını ilə bağlı vədini geri götürdü. İki ölkə münasibətlərindəki son vəziyyət. Avadanlıqları yeniləmək tələbi qoyulmuşdu. Hazır ki mənzərə. İstismar müddətinə başa vurmuş, sınıq, salxaq, bax bu görüşəmdə. Birinci dəfə nə vaxt aparat alıblar, o bilmirəm. Belə gördüyümüz bunlardır. Məsul qurum qarşı tərəfdən ciddi addım görmürük deyir. Sahibkardan biz bu təklifi ala bilmədik. Tədbir görməyənləri gözləyən cəza. Paytaxtın avtobus parkı yenilənir. Burada 36 oturacaq var, amma 82 vətəndaş ayaq üstə gedə biləcək. Ekoloji cəhətdən çox təmizdir. Nəqliyyat vasitələrinin işləyəcəyi xətlər də məlumdur. İlk növbədə həmin xətlər üzrə yenilənmələr olacaq. Yeni avtobuslardan və özəlliklərindən xəbəriniz olsun. İndi təfərrüatı ilə olacaq. Bugün diqqətlər Rusiyadaydı. Azərbaycan və Rusiya prezidentlərinin görüşündə Moskvada bir araya gələn liderlər ölkələr arasındakı münasibətlərin ən mühüm sahələrini müzakirə etdilər. Ötən gündən anonsu verilən müttəfiqlik haqqında sənəd də imzalandı. Bildirildi ki, kifayət qədər geniş olan bəyannamənin 40-dan çox bəndi var. Qarşılıqlı fəaliyyətin ən vacib sahələrini əhatə edən sənəd iki tərəfli münasibətlərin gələcəyi üçün vacib əhəmiyyət daşıyacaq. Regiondakı geosiyasi reallıqları dünya ictimaiyyəti qəbul edib. Ümid edirik, Ermənistan imzalanan sazişlərin bəndlərini icra edəcək. Prezident İlham Əliyev Rusiya Prezidenti Vladimir Putinlə görüşdə bildirib ki, Rusiya Ermənistanla münasibətlərin normallaşmasında mühüm rol oynayır. Конечно, сегодня поговорим, как вы отметили, о ситуации. 2020-ci ilin noyabrında sizin fəal iştirakınızla imzalanmış üç tərəfli bəyanat bu çox illik münaqişəni nizamlamağımıza imkan verdi. Rusiya, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması, nəqliyyat kommunikasiyalarının açılması, normal qonşuluq münasibətlərinin qurulması üçün imkanlar yaradılması işində mən deyərdim əsas rol oynayır. Biz bu rolu çox yüksək qiymətləndiririk. Ümidvarıq ki, erməni tərəfi də bizim kimi öz tərəfindən 2020-ci ilin noyabrında imzalanmış bəyanatın bütün bəndlərini yerinə yetirəcək. Rusiya Prezidenti Vladimir Putin Cənubi Qafqazda kommunikasiyaların bərpası ilə bağlı razılaşmanın olduğunu bildirib. Deyib ki, prosesin dinç yola getməsi üçün hər şey edəcək. Qarabağ ətrafındakı vəziyyətdən danışan Rusiya liderinin sözlərinə görə artıq ticari-iqtisadi əlaqələrin inkişafı, nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı müəyyən razılaşma var. Hələ mübahisələr üzərində işlənəsi məsələlər var. Lakin biz öz tərəflərimizdən bu prosesin dinc vasitələrlə getməsi, sülh yolu ilə inkişaf etməsi və əlbəttə bu prosesə cəlb edilmiş bütün tərəflərin razı qalmasına nail olmaq üçün əlimizdən gələni edəcəyik. Yeri gəlmişkən, həm Rusiya Federasiyası, həm də bilirəm sizin digər qonşularınız bu məsələlərin, o cümlədən nəqliyyat kommunikasiyaları məsələsinin həll edilməsində maraqlıdırlar. Ona görə ki, burada təkcə Azərbaycan və Ermənistan maraqlı deyil. Rusiyada, təkrar edirəm, sizin bütün başqa qonşular da maraqlıdırlar. Dövlət başçıları Azərbaycanla Rusiya arasında ticarət dövriyyəsindən də danışıb. İki ölkə arasında ticarət dövriyyəsinin 3 milyard dolları ötdüyü vurgulanıb. Bütövlükdə ölkələrimiz arasında siyasi münasibətlər son illərdə həmişə çox müsbət inkişaf edir. Hazırda bu münasibətlər ən yüksək səviyyəyə çatır. Bizim əmtə dövriyyəsinin həcmi artıq 16% artıb. Bu ildə də artım perspektivi var. Yanvar ayının göstəriciləri buna dəlalət edir. Biz çoxsaylı konkret layihələri həyata keçiririk. Pandemiyaya baxmayaraq, keçən il bizdə əmtəə dövriyyəsi artıb və bu çox yaxşı göstəricidir. Sizə təşəkkür edirik ki, siz bizim qarşılıqlı fəaliyyətimizi dəstəkləyirsiniz. Bu baxımdan bizim çox ciddi planlarımız var.
Bizim iqtisadi əlaqələrimiz yetərincə yaxşı şaxələndirilib və bu, irəliyə hərəkətin davam etməsi üçün yaxşı ilkin şərait yaradıb. Azərbaycanla Rusiya arasında qarşılıqlı müttəfiqliyin iki ölkə arasında qarşılıqlı fəaliyyət və regional təhlükəsizlik üçün olduqca pozitiv əhəmiyyət kəsb etdiyi vurğulanıb. Rusiya prezidentinin ötən gün bu saatlardakı çıxışı dünyanın düzənini dəyişdi. Ukrayna-Rusiya müharibəsinin olacağı ehtimallarını artırdı. Moskvanın Luqansk və Donetskin müstəqilliyini tanıması beynəlxalq ictimaiyyəti əməli başda ayağa qaldırıb. Birləşmiş Ştatlar Avropadakı müttəfiqləri ilə birlikdə Rusiyaya qarşı yeni sanksiyalar paketi tətbiq etməyə hazırlaşır. Avropa İttifaqına üzv ölkələrin nümayəndələri mümkün sanksiyaları müzakirə etmək üçün Parisdə bir araya gələcəklər. Qurum Rusiya Dövlət Dumasının 351 deputatına sanksiya tətbiq etməyi düşünür. Brüsseldə isə NATO-Ukrayna Komissiyasının növbəti toplantısı keçirilir. Bu arada gərginliyin böyüməsi fonunda miqrant axının artması ehtimalını nəzərə alan Macaristan Ukrayna ilə sərhəddə qoşun göndərəcəyini açıqlayıb. Ukrayna Rusiya ilə bütün diplomatik əlaqələrini kəsə bilər. Prezident Volodymyr Zelenski bu məsələni gözdən keçirəcəyini bildirib. Onun sözlərinə görə Rusiya və ölkəsi arasında böyük miqyaslı müharibənin baş vermə ehtimalı azdır. Bundan belə hər şeyə hazırdılar. Zelenski beynəlxalq ictimaiyyəti gec olmadan Rusiyaya sanksiyalar tətbiq etməyə çağırıb. İnanırıq ki, Ukraynaya qarşı böyük miqyaslı müharibə olmayacaq. Ölkəmizin suverenliyinə və ərazi bütövlüyünə hücum edilir. Bütün riskləri anlayır və Rusiyanı məsələni dialoq yolu ilə həll etməyə çağırırıq. İstənilən platformada danışıqlar masasına əyləşməyə hazırıq. Avropa və dünya Gürcüstanda buraxılan səhvlərin təkrarlanmasına imkan verməməlidir. Dərhal sanksiyalar tətbiq edilməlidir. Bura şimal axını 2 boru kəmərinin fəaliyyətinə tam son qoyulması da daxil olmalıdır. Bunun ardından Almaniya kansleri Olaf Scholz şimal axını 2 boru kəmərinin lisenziyalaşdırılması prosesinin dayandırıldığını elan edib. Son baş verənləri nəzərə alaraq, şimal axını 2 ilə bağlı vəziyyəti yenidən dəyərləndirməliyik. Bugün Federal İqtisadiyyat Nazirliyindən təchizatın təhlükəsizliyinin təhlili ilə bağlı mövcud hesabatı geri götürməyə xahiş etdim. Bu, texniki məsələ kimi səslənir, lakin boru kəmərinin sertifikatlaşdırılmasının indi baş tutmayacağını təmin etmək üçün zəruri inzibati hüquqi addımdır. Sertifikatlaşdırılma olmadan şimal axını 2 işə düşə bilməz. Birləşmiş Ştatların Birləşmiş Millətlər Təşkilatındakı səfiri Linda Thomas Greenfield Kremlin separatçı bölgələrə sülh məramlılar göndərməsini işğal üçün bəhanə olduğunu bəyan edib. O, Rusiya prezidentinin Luqansk və Donetsk bölgələrini tanımasını təxribatsız hücum adlandırıb. Bildirib ki, Putinin əmri dünyada iqtisadi xaosa və kütləvi insan tələfatlarına səbəb olacaq. Biz Rusiya-Ukrayna gərginliyinə görə dəfələrlə iclas keçirmişik. Rusiya diplomatiyaya meyl etməlidir. Rəsmi Moskvanın işğal planı BMT nizamnaməsinin təməl prinsiplərini pozmaq deməkdir. Prezident Putin açıq şəkildə işğal üçün bəhanə yaradan bir çıxış etdi. Buna görə də Birləşmiş Ştatlar rəsmi Kremlə sanksiyalar tətbiq edəcək. Biz qarşı tərəfin öz qüvvələrini geri çəkməsini və bu məsələnin sülh yolu ilə həll olmasını tələb edirik. Birləşmiş Ştatlar Luqansk və Donetsk qondarma respublikalarının suverenliyini tanımasının ardından bu bölgələrə sanksiyalar tətbiq edib. Sənədlə Amerikalıların bu bölgələrə investisiya yatırmaları, onlarla ticarət əlaqələri saxlaması qadağan edilib. O cümlədən bu regionlardan birbaşa və ya dolayı yolla Birləşmiş Ştatlar ərazisinə və əks istiqamətdə hər hansı əmtə, xidmət və texnologiya idxalına icazə verilməyəcək. Bundan başqa qondarma respublikalarda fəaliyyət göstərən ayrı-ayrı şəxslərə sanksiyalar da tətbiq ediləcək. ATƏT rəsmiləri də Rusiyanın bu addımını pisləyib. Bildiriblər ki, bu hərəkətlə Rusiya beynəlxalq hüquq normalarını və qurumun təməl prinsiplərini pozub. Bəyanatda Rusiyanın ATƏT üzvü olaraq digər ölkələrin suverenlik və ərazi bütövlüyünə hörmət etmək öhdəliyini üzərinə götürdüyü xatırlanıb və Kremlə qərarından geri dönmək çağırış edilib. Sənədə əsasən tanınma gərginliyi daha da artıracaq və regionlarda yaşanan əhalini Ukraynanın digər ərazilərindən qoparacaq. Ukraynadakı vəziyyətlə əlaqədar Qazaxıstan prezidenti Kasım Jomart Tokayevin sədrliyi ilə Təhlükəsizlik Şurasının iclası keçirilib. Prezident antiböhran planının hazırlanmasının vacibliyini vurğulayıb.
Ukrayna Prezidenti Volodymyr Zelenski Türkiye Prezidenti Recep Tayyip Erdoğan'dan telefon əlaqəsi saxlayıb. Zelenski Rusiyanın son qərarı ilə bağlı Ukraynanın mövqeyinə və BMT Təhlükəsizlik Şurasının iclasının keçirilməsinə göstərdiyi dəstəyinə görə həmkarına təşəkkür edib. Avadanlıqları yeniləmək tələbi qoyulmuşdu. Hazır ki, mənzərə. İstismar müddətinə başa vurmuş sınıq, salxaq. Bax, bu görkəmdə. İki dəfə nə vaxt aparat alıqlar? O bilmirəm. Belə gördüyümüz bunlardır. Məsul qurum qarşı tərəfdən ciddi addım görmürük, deyir. Sahibkardan biz bu təklifi ala bilmədik. Tədbir görməyənləri gözləyən cəza. Günün statistikası var. Hələlik növbədə koronavirus infeksiyasına 2372 yeni yoluxma faktı qeyd alınıb. 4616 nəfər sağalıb, 19 nəfər dünyasını dəyişib. Aktiv xəstə sayı 26198 nəfərdir və bir gündə virus əleyhinə 40398 vaksin vurulub. Vurulan peyvəndlərin ümumi sayı 12828000-i ötüb. Narkotik qaçaqmalçıları sərhədçilərə atəş açıb. Dövlət Sərhəd Xidmətinin məlumatına görə fevralın 21-də gecə saatlarında Cənub Regional Şöbəsinin Kələdəhnə Sahil Nəzarəti Bölməsinin xidməti ərazisində sahildən təqribən 40 metr aralı məsafədə içərisində 2 nəfərin olduğu Mitsubishi Pajero markalı avtomobilin əraziyə yaxınlaşması müşahidə olunub. Həmçinin nəqliyyat vasitəsindəki şəxslərdən birinin düşərək özünü şübhəli aparması və kolluqda gizlədilən bir ədəd kisəni götürməsi sərhəd naryadının diqqətini cəlb edib. Naryadın dayan əmrinə tabi olmayan şübhəli şəxslər ərazidən kisinə götürüb avtomobillə hadisə yerindən uzaqlaşmağa cəhd edərkən saxlanılıblar. Onların Astara rayon sakinləri 44 yaşlı Qurban Ağayev və Gülşən Ağayeva olduqları müəyyənləşib və saxlama zamanı əvvəllər narkotik vasitənin istifadəsinə görə məhkum olunan Qurban Ağayev silahlı müqavimət göstərərək üzərində olan travmatik tapancadan bir neçə dəfə atəş açaraq sərhəd naryazının iki üzvünə yüngül xəsarətlər yetirib. Hərbi qulluqçular şücaət və yüksək peşəkarlıq göstərərək cinayətkarı saxlayıblar və hadisə yerindən götürülən kisədən ümumilikdə 17 kiloqrama yaxın marihuana, tiryək, metamfetamin və heroin aşkarlanıb. Ağayevin yaşadığı evdən də bir kisənin içərisindən 1 kiloqram 100 qram marihuanaya bənzər narkotik vasitə tapılıb. Fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir. Ağdaşda ölümlə nəticələnən yanğın olub. Hadisə ötən gecə rayonun aşağı Ləki kəndində qeyd alınıb. Ümumi sahəsi 234 kvadrat metr olan bir mərtəbəli iki otaqlı yanan evin söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Yanğın yerinin kəşfiyyatı zamanı ev sahibi 87 yaşlı Bəstə Həşimovanın meydi aşkarlanaraq aidiyyat üzrə təhvil verilib, evin qalan hissəsi yanğından mühafizə olunub. Qalan yox idi, yanında özü tək qadın idi. İlkin ehtimala görə ancaq mən tox deyirəm. Çünki bunun peçi yanıqlı olmuyor, bir şey olmuyor. Əlimizdən söndürüb getmişik. Analoji hadisə Şəkidə də yaşanıb. Şəki şəhəri 4-cü rayon Giləhli məhəlləsində 2 mərtəbəli 5 otaqdan ibarət fərdi yaşayış evi yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şəki rayon dövlət yanğından mühafizə hissəsinin yanğı söndürən maşınları və şəxsi heyəti cəlb edilib. Hadisə nəticəsində evin konstruksiyaları içərisində olan əşyalarla birlikdə yanıb. Ev sahibi 70 yaşlı Rüstəm Mustafayevin yanaraq dünyasını dəyişdiyi deyilir. Evə bitişik tikilmiş ümumi sahəsi 130 metr kvadrat metr olan iki mərtəbəli digər evin dam örtüyünün bir hissəsi də yanıb. Yanğının səbəbləri araşdırılır. Qum çınqıl karxanalarının fəaliyyətində nəzarət etmək üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yanında fəaliyyət göstərən Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyi Quba rayonunda reydlər keçirib. Məlum olub ki, ondan çox çay yatağında fəaliyyət göstərən karxanalar
bu çayların sahillərinə zərər vurub. Bununla bağlı sahibkarlara ciddi xəbərdarlıq olunub. Xatırlayırsınızsa, bir müddət öncə adı çəkilən qurum Bakıdakı daş karxanalarının sahiblərinə də ciddi xəbərdarlıq etmişdi və tələb qoyulmuşdu ki, istifadə etdikləri avadanlıqları yeniləsinlər. Bugün əməkdaşlarımız həmin karxanalarda olublar. Gəlin görək bu tələbdən nəticə çıxaran var mı? Diqqət ekrana. Qaradağ rayon ərazisində fəaliyyət göstərən daş karxanalarından birinin ərazisindəyik və hazırda burada daşların doğranılması prosesi həyata keçirilir və istifadə olunan avadanlıqlar isə uzun müddətdir istismardadır və hazırda da elə vəziyyətinə baxanda onu demək olur ki, bu aparatlar yenə artıq istismar müddətini başa vurub. Amma buna baxmayaraq, həmin aparatlar hələ də istismardadır. Ərazidə bir neçə saat müşahidə apardıqdan sonra əmin olduq ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yanında fəaliyyət göstərən Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin uzun müddət öncə daş karxanalarının sahibləri qarşısında qoyduğu tələblərə riayət edən yoxdur. Ərazidə fəaliyyət göstərən əksər daş karxanalarındakı aparatların vəziyyəti demək olar ki, eynidir. İstismar müddətini başa vurmuş, sınıq, salxaq, bax bu görkəmdə. Onların geriləri nəyə cəbalıq vermirlər sizə? Yox, yox, rahat işləyir belə, rahat. Axırıncı dəfə nə vaxt aparat alıblar? O bilmirəm. Bu aparatlar, yəni sonuncu dəfə nə vaxt yenilənib? Bundan bağlı bir məlumatınız var? Hamısı təzə təmir olunub, hamısı təmirdən çıxıb. Təmir başqa şey, yeniləri ilə əvəz olunması, yenilərin alınması, daha müasirlərin alınması. Sonuncu dəfə yadınıza gəlir, hansısa bir dövrdə bu alınır. Gördüyümüz bunlardır bizim, başqa sınırlar. Mövcud vəziyyətdən aidiyyatı qurum da xəbərdardır. Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin İdarə Heyətinin sədr müavini Azər Şükürovun sözlərinə görə, sahibkarlar qarşısında avadanlıqların yeniləməsi tələbi qoyulsa da, indiyə dək məsələyə ciddi yanaşan olmayıb. Sahibkarların biz fəaliyyətini yandırıq, belə deyil. Sahibkar da bu vətənin vətəndaşıdır. O da ekologiyanı qorumalıdır. Tək biz, siz deyil. Bütün bu bizim millətimizindir. Belə bir proyektimiz vardı ki, dağ mədən sektorunda fəaliyyət göstərən sahibkarların təkliflər alaq, hansı avadanlıqlar istəyir və başla bərabər bir leasing kampaniyası keçirək. İstər Avropa, istər bizim yaxın olan Türkiyə dövlətindən hər hansı bir avadanlığın bizə təklifi gəlmir. Yəni ki, mən yeni bir təkliflə avadanlığım var, ancaq deyək ki, ya vəsaitim yoxdur, köməkli olunsun. Hələ heç bir sahibkardan biz bu təklifi ala bilmədik. Qurum rəsmisi onu da bildirdi ki, məsələyə ciddi yanaşmayan hər bir sahibkar barədə hüquq mühafizə orqanlarına məlumat verilib və onlarla bağlı inzibati qaydada tədbir görülür. Qaradağ rayonu ərazisində olan karxanaların da fəaliyyəti yoxlanılır və qanunsuzluq aşkar edildikdə mütəmadi olaraq məlumatlar baş prokurorluğa göndərilir və cinayət təqibindən kənar icraatlar idarəsi tərəfindən də həmin məlumatlar əsasında cinayət prosessual məcəlləsinin tələbinə əsasən araşdırmalar aparılaraq nəticəsindən asılı olaraq qərarlar qəbul edilir. Buna misal olaraq biz bu yaxınlarda elə Qobustan ərazisində yerləşən karxanaların fəaliyyəti ilə bağlı da 3 ədəd cinayət işi başlamışıq. Hazırda həmin cinayət işləri üzrə də istintaq davam etdirilir. Qeyd edək ki, bundan sonra da qaydaları pozan daş karxanalarının sahiblərinə qarşı inzibati qaydada tədbirlər davam etdiriləcək. Gündüz Vaqifoğlu, Royal Muğanoğlu, ARB Xəbər. Paytaxtın avtobus parkı yenilənir. Burada 36 oturacaq var, amma 82 vətəndaş ayaq üstə gedə biləcək. Ekoloji cəhətdən çox təmizdir. Nəqliyyat vasitələrinin işləyəcəyi xətlər də məlumdur. İlk növbədə həmin xətlər üzrə yeniləmələr olacaq. Yeni avtobuslardan və özəlliklərindən xəbəriniz olsun. Xəbər verdiyimiz kimi Milli Məclisin üzvləri Sultan Məmmədov və Tahir Mirkişili Avrones Parlament Assambleyasının iclasında iştirak etmək üçün Yerevandadılar. Parlamentariyələr çıxışları zamanı Azərbaycanın sülh tərəfdarı olduğunu, regionun inkişafı üçün sabitliyi dəstəklədiyini vurguluyublar. Amma ermənilər burada da xislətlərindən əl çəkməyiblər. Daha doğrusu təxribata əl atıblar.
Əgər ermənilər revanşist fikirlərə düşərlərsə, güclü Azərbaycan dövləti o qüvvələrə həm bugün, həm də gələcəkdə lazımı cavab verməyə hazır olacaq. Bunu Milli Məclisin üzvü Tahir Mirkişili Yerevanda Avrones Parlament Asambleyasının komitə iclasında çıxış zamanı deyib. Bildirib ki, Cənubi Qafqazda sabitliyə nail olmaq üçün ölkələr bir-birinin ərazi bütövlüyünə hörmətlə yanaşmalıdır. İclasda çıxış edən Milli Məclisin üzvü Sultan Məmmədov isə deyib ki, bütün hərbi əsirlər və saxlanılan şəxslər müharibə bitdikdən sonra Ermənistana təhvil verilib. Hazırda mühakiməsi davam edən şəxslər isə müharibədən sonra saxlanılanlardır. Deputat həmçinin qeyd edib ki, münaqişə artıq geridə qalıb. Regionun sabitliyi, təhlükəsizliyi üçün Azərbaycan tərəfi sülhə hazırdır. Bizim təklif etdiyimiz format bölgənin inkişafı, təhlükəsizliyidir. Biz bütövlükdə region üçün böyük iqtisadi əhəmiyyətə malik layihələr təklif edirik. Münaqişə bitdikdən sonra Azərbaycan Ermənistanla olan sərhədlərin demarkasiyasına hazır olduğunu bildirib. Bu məsələdə Ermənistandan bizə müsbət siqnallar verilib. Qlobal təhlükəsizlik barədə düşünsək, ilk növbədə ölkələr daxilində təhlükəsizlik təmin edilməlidir. İkincisi, region ölkələri arasında sağlam əlaqələr qurulmalıdır. Bunun üçün də Cənubi Qafqazda qonşu ölkələr bir-birinin ərazi bütövlüyünə hörmətlə yanaşmalıdırlar. Azərbaycan, Ermənistan və Gürcüstan fərqli geopolitik səylər göstərir. Avronest Parlament Asambleyasının komitə iclasında Qarabağ münaqişəsinin beynəlxalq hüquq və Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində həll olunduğu vurğulanıb. Bugün Yerevanda baş tutan görüş də məhz Azərbaycanın cəbhədə qazandığı qələbənin diplomatiyaya təzahürüdür. Əgər siz cəbhədə güclü olduğunuz zaman, qüvvətli olub qalib gəldiyiniz zaman, zəfər qazandığınız zaman şübhəsiz ki, masada da sizi qalib bir şəxs kimi qarşılayırlar. O cümlədən də Yevranes Parlament Asambleyasının İravanda təşkil etmiş olduğu tədbirdə Azərbaycan nümayəndə heyəti olaraq həmkarlarımın, dəyərli həmkarlarımın iştirakı da bu qəbildən xüsusi əhəmiyyətə malikdir və mən əminəm ki, elə məhz İravandakı bu səfər də xüsusi bir an kimi tarixi yazılacaq və yaxın gələcəkdə əslində qalsa mən əminəm ki, biz bu səfərlərin daha çox olduğunda şahidi olacaq. Avronest Parlament Asambleyasının iclasında Azərbaycan nümayəndə heyətinin iştirakı və oradakı çıxışları ölkəmizin qətiyyətli mövqeyini sərgiləyir. 30 il torpaqları işğal altında qalan Azərbaycan beynəlxalq ədaləti bərpa etdi. Hazırda isə alicənablığını nümayiş etdirərək Ermənistana sülh əlini uzadır. Biz Ermənistana nümayiş etdiririk ki, biz qələbə çalsaq da, biz öz torpaqlarımızı azad etsək də, biz Ermənistanla əməkdaşlıq etməyə hazırıq. Çünki biz sülh müqaviləsinə artıq istiqamət götürmüşük və bu müqavilə imza atmağa hazırıq. Yəni növbə Ermənistanındır. Ermənistan bunu dərk etməlidir. Ermənistan bunu burdan nəticə çıxarmalıdır. Eyni zamanda biz regionda sülh və stabilliyin yaranmasının tərəfdarıyıq. Regionda sabitliyə nail olmaq üçün atılan addımların fonunda Ermənistan təxribatlarından əl çəkmir. Belə ki, Avro Biznes Assosiasiyasının icraçı direktoru Diana Sarımovanın çıxışı zamanı nümayiş etdirilən slaytda Azərbaycanın ərazi bütövlüyünün təhrif olunduğu xəritə yer alıb. Azərbaycan nümayəndə heyətinin rəhbəri Tahir Mirkişili hər kəsi beynəlxalq təşkilatın reqlamentinə riayət etməyə, tərəfdaşlıq proqramının normalarına hörmətlə yanaşmağa çağırıb. İlahə Məmmədova, Emil Rzayev, ARB xəbər. Davam edirik. Sərt, qərarlı və meydan oxuyan Vladimir Putinin dünyanın diqqət mərkəzində olan bir saatlıq çıxışını aparıcı ekspertlər belə dəyərləndirdilər. Çıxış özündə SSR-nin süqutundan sonra Qərb və Rusiya münasibətlərinin bütün komponentlərini əks etdirirdi. Putin bir çox maraqlı məqama toxunaraq əslində Ukrayna-Rusiya münasibətlərinin bundan sonraki taleyi barədə anons vermiş oldu. Ukraynanın 1994-cü ildə Budapeşt bəyannaməsi ilə iştirakçı dövlətlərin sayı qədər hissələrə bölünən taleyi o vaxtdan elə taleyin ümidinə buraxılmışdı. İndiki kimi, nə bəyannaməni imzalayaraq Ukraynanın ərazi bütövlüyünə təminat verən dövlətlər, nə də sonradan rəsmi Kiyev qarşısında yazılı öhdəlik götürən ölkələr öz vədlərinə əməl etdilər. Rusiya Prezidenti Vladimir Putinin dünənki çıxışı əslində Şərqi və Qərbi Avropadakı reallıqları göstərdi. Aparılan siyasətə alət olmaq istəmədiklərini, Ukrayna xalqının Qərb dairələrinin
Rusya qarşı apardığı mübarizədə bir alətə çevrilməməli olduğunu bildirdi. Mən hesab edirəm ki, kifayət qədər ağıllı və pragmatik bir yanaşma idi və aylardır Rusiyaya qarşı həyata keçirilən Amerika və onun qərb müttəfiqləri tərəfindən, NATO müttəfiqləri tərəfindən həyata keçirilən informasiya və psixoloji müharibəyə qarşı çox Rusiya baxımından çox uğurlu bir addım atmış oldu. Amma təəssüf ki, bu prosesdə Ukrayna dövləti və Ukrayna xalqı çox böyük zərərlər gördü. Qərb dövlətlərinin, xüsusilə də Amerika Birləşmiş Ştatlarının elan etdiyi sanksiyaların siyasına diqqət yetiriləndə nə qədər qeyri-ciddi bir mənzərənin yaradıldığının şahidi oluruq. Birləşmiş Ştatlarının sanksiyaları mahiyyət etibarilə Lugansk və Donetska deməli investisiyaların yatırılmaması ilə bağlıdır. Əgər Rusiyaya qarşı sərt sanksiyalar bundan ibarət idisə Ukraynanın müdafiəsi üçün. Bu o deməkdir ki, Ukrayna faktik olaraq müdafiəsiz qalıb və təbii ki, indiki şəraitdə Ukrayna ilə baş verən bütün proseslərin təməlində Qərbin riyakar siyasəti və özünün verdiyi vədləri yerinə yetirilməməsi dayanır. SSR-nin süqutundan sonra Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının bəzi dövlətləri Rusiya ilə münasibətləri tənzimləyən, həmçinin ayrı-ayrı müqavilələr vasitəsilə tərəflərin üzərinə götürdükləri öhdəlikləri yerinə yetirmədilər. Nəticə isə Nəticə itibarilə mövcud reallıqların ortaya çıxmasına zəmin yaratdı. NATO-nun genişlənməməsi ilə bağlı qərb dövlətlərinin üzərinə götürdüyü öhdəliklər də faktiki olaraq icra olunmadı. Putinin əsas məqsədi atdığı addımların, verdiyi qərarların məhz qərbin yürütdüyü siyasətin nəticəsi olduğunu ictimai rəyə çatdırmaq, eyni zamanda beynəlxalq ictimaiyyətə çatdırmaqdan ibarətdir. Politoloqlar bundan sonrakı dövrün Ukrayna üçün çətin olacağını deyirlər. Prezident Vladimir Zelenskinin ölkəsinin sərhədlərinin toxunulmaz qalacağı ilə bağlı çıxışı da mövcud mənzərəni dəyişməyə kifayət etməyəcək. Və çox təəssüf ki, bu proseslər Ukrayna dövlətinin bütövlüyünə, Ukrayna dövlətinin suverenliyinə çox ciddi zərbələr vuracaqdır. Amma hesab edirəm ki, Rusiya dövləti bu aqressiyasını davamlı olaraq sürdürə bilməyəcək. Rusiyaya qarşı aparılan addımlar onu iqtisadi cəhətdən sıxmaqla müəyyən qədər ola bilsin ki, aqressiv addımlarından geri çəkilməsinə gətirib çıxara biləcək. Görünən odur ki, Qərb bundan sonra da mahiyyət etibarilə heç bir fundamental dəyişikliyə getməyəcək. Sanksiya siyahlarını ucadan səsləndirməklə kifayətlənəcək. Bu prosesdən isə zərər çəkən yenə də üçüncü tərəflər olacaq. Aynur Əliyeva, Emin Rızayev, ARB Xəbər. Və yenidən ölkə gündəminə qayıdaraq, son 6 ildə paytaxtda istismarda olan avtobusların 53% yenilənib. Onların isə yarıdan çoxu CNG, yəni sıxılmış təbii qaz mühərrikli nəqliyyat vasitələridir. Bu avtobuslar şəhərin ekoloji mühitinin qorunması baxımından da əhəmiyyətlidir. Bakıya həmin nəqliyyat vasitələrindən bir neçəsi gətirilib, eyni zamanda yeni istehsalat bazası istifadəyə verilib. Türkiyədən müasir standartlara cavab verən avtobuslar alınıb. 120 ədəd iri tutumlu nəqliyyat vasitələrinin 50 ədədi artıq Bakıya gətirilib. İctimai nəqliyyat vasitələrinin hər birində nağdsız ödəniş aparatı da quraşdırılıb. Xəttə buraxılacaq 50 avtobustan ikisi daha fərqlidir. Belə ki, bu avtobuslar qoşquludur və uzunluğu 19 metrdir. Qeyd edeyim ki, digərlərində 25 oturacaq olduğu halda burada 36 oturacaq var, amma 82 vətəndaş ayaq üstə gedə biləcək. Və qeyd edeyim ki, bu avtobuslar 18 nömrəli marşrut xətti üzrə hərəkət eləyəcək. 1996-cı ildən sırf ictimai nəqliyyatda işləyirəm avtobusda. Bax, onda müxtəlif avtobuslar görmüsünüz də? Mənim sifdə sürdüyüm avtobus emərli olur. Bilirsiniz, əsas əyləncə sistemində problem yaranırdı o vaxt. Tormuz verəndə məsələn sərnişinlər də yıxılmazdı, amma bunlarda heç şey yoxdur. Bunun özəlliyi nədir? Bunun çox özəllikləri var, üstünlükləri çox. Birinci götürək elə avtomat karafik olmağından, tormoz sistemləri, ABS-də çox gözəldir. CNG aparatı ilə də qazla, avadanlıqlarla quraşdırılıb. Ekoloji cəhətdən çox təmizdir. İstilik, soyuqluq sistemi, havalandırma sistemi ən müasir standartlara cavab verir. Əl-əyləcindən istifadə var bu avtobuslarda. Yeni avtobusların hansı istiqamətlərə hərəkət edəcəyinə gəlincə,
18 nömrəli 65, 67, 119, 114A, 114B, 135. Yəni hansı xəttlər üzrə narahatlıq doğuran məqam var sənişinlərimizin daha çox narahatlığına səbəb olur? İlk növbədə həmin xəttlər üzrə yeniləmələr olacaq. Daşıcı şirkət tərəfindən yeni istehsalat bazası da istismara verilib. 200 avtomobillik bu istehsalat bazasında avtobusların yanacaqla təmin olunması, eyni zamanda avtobuslara texniki xidmətin göstərməsi baxımından bütün zəruri infrastruktura malikdir. Qeyd edək ki, dövlət başçısının tapşırığına əsasən avtobus parkının yenilənməsi üçün ötən dövrdə paytaxta mindən artıq nəqliyyat vasitəsi gətirilib. Sərnişin daşıma tələblərinə tam cavab verən bu avtobuslar isə sabah xəttə buraxılacaq. Səbinə Qurban, Manaf Əzizli, ARB Xəbər. Bugün təbiətin 4 əsas ünsüründən biri Novruzun ilk carçısı su çərşənbəsidir. Günümüzə qədər gəlib çıxan bu günü yalançı, əzəl çərşənbə, sular Novruzu kimi də adlandırırlar. Tezlənən, səhər tezlənən su üstünə gələrdik. İlk dəfə olaraq o suyu əlimizdən götürüb üzümüzə çəkərdik və o bizim üçün həyat deməkdir. Biz bütün arzularımıza sanki çatmış olurduq. İmişlinin Quzanlı kənd sakini 73 yaşlı Allahyar Bayramov deyir ki, 47 il dil ədəbiyyat müəllimi işlədiyi dövrdə çərşənbələrlə bağlı adətləri öz şagirdlərinə də təbliğ edib. Su çərşənbəsi ilə bağlı da rəngarəng xatirələri olan Allahyar müəllimin sözlərinə görə həmin günlər kəndin bütün gəncləri su kənarına yığılar, əylənər, hər kəs su üzərindən keçərdi. Hətta onda uşaqları da, balacaları da, analar öz balaca uşaqlarını da gətirirdilər bu kanalın qırağına. Yəni onlar gələndə elə bilirlər ki, o təzə su hesab olunur, təzə. Yəni artıq o suyu götürüb üzə çırpan, əl üzü yuanda mikrobzat, yəni indiki dövründən deyilsə viruslar, onlar hamısı yuulub gedirdi sanki. Hətta burada bir qovaq ağacı var idi, həmin ağacın ətrafına yığışardı gənclər, kölgə idi, olardı. Məsələn, ağacdan yerləncə yasılırdı. Orada qızlarımız, gəlinlər orada yerlənərdilər. İnanca görə ilin bu günü su təzələnər. Ona görə də səhər tezdən səhəngini, güyümünü çiyninə atanlar yollanarlar yenilənən axar sulara. Axar sudan götürülən su həyat bacağı ilə yanaşı hər künc bucağa səpilərdi. Bu ayin suyun bolluq və paklıq gətirməsinə olan inanman irəli gəlirdi. Belə inancıları görərək böyüyən əslən Xocavəndin Tux kəndinin sakini Samirə Hüseynova da su çərşənbəsi ilə bağlı xatirələrini yada salır. Qızlar gedirdilər su başına, oradan çeşmədən gətirdikləri, yəni saçlarından kəsib axar suya atırmışlar, qismətlərin açılması ilə bağlı. Ondan sonra deyirdilər ki, məsələn, oradan hələ gətirdikləri sularla axşam oturarmışlar, kasalarda onu üzüyə bağlanırmış, saçlarından yenə də götürüb üzüyə bağlayırmışlar. Neçə dəfə o kasaya dəyirmişsə, həmin o cingiltinin sayından sonraki illərdə, yəni ailə quracaqları ilə bağlı inançlar var idi. Bugün eyni coşqu ilə bayramını qeyd edənlər növbəti illərdə bu çərşənbələrin daha maraqlı olacağına inanırlar. Uşaqlıq xatirələri illərlə yad əllərdə qalanlarsa, yaxın gələcəkdə doğma yurtlarına qayıdıb, görə-görə gəldikləri adətlərimizi yenidən qeyd edəcəkləri günü gözləyirlər. Həmin yerlərdə bugün abadlıq işlərinin aparıldığını nəzərə aldıqda, bu arzunun çox da uzaqda olmadığını görə bilirik. Bəli, çərşənbəniz mübarəkdir və bununla da buraxılışımızı yekunlaşdırırıq. Kanalı dəyişməyin, diqqətinizə görə minnətdaram.